heç olmadı, başqa yerində. Ancaq insanları düşündürən vasit məsələ odur ki, bəs Hələb şəhərində Nəsimi soyulmuşdur. İndi icazə verin, yoldaşlar, biz sizə sufi ədəbiyyatın nümayəndələri haqqında başladığımız mühazirəni Nəsiminin yaradıcılığı və şəxsiyyəti üzərində davam etdirəcək. Orada göründüyü kimi, haradasa onun İslam, onun Müslüman fəlsəfəsində sufi sözünün bu gün artıq ərəb mənşəli sufi sözü ilə izahından daha çox bu sözün Yunan mənşəli Sofiya sözləri ilə izahatını daha çox əsas götürürlər. Sufizmin hayandasa müxtəlif qolları sırasında insanlar arasında insanları daha çox düşündürən və həyəcanlandıran qollardan birisi də hürufizm oldu. Hürufizmi keçən mühazirəmizdə sizə izah etdiyimiz kimi Fəzlullah Nəiminin adı ilə bağlayırlar. Bu Fəzlullah Nəiminin özünün də haradasa, belə deyək ki, anadan olduğu, doğulduğu yerlər baxımında gah Təbriz, gah Astarabad və s. yerlərin adları çəkilir və nəticə baxımından hürufizmin müsəlman aləmi, müsəlman fəlsəfəsinə, müsəlman düşüncəsinə və təfəkkürünə uyğun hesab etmədiyi üçün 1394-cü ildə Naxçıvanda, Əlincə qalasında onun edamı ilə sufi hürufizm belə demək olar ki, dövlət siyasından silinsə də ancaq insanların yaddaşında və təfəkkülündə o, bu günə qədər yaşamaqdadır. Fəzlullah Nəiminin edamından sonra hürufizmin ümum-müslümün dünyasında ən böyük, ən möhtəşəm və ən yadda qalan apazlarından birisi məhz İmadəddin Nəsim olmuşdur. İmadəddin Nəsiminin bildiyiniz kimi haradasa 1970-ci illərdə 600 illik yübləyi UNESCO xətti ilə qeyd olunmuşdur. O zaman Azərbaycanda Nəsiminin həm Türk divanı, həm Fars divanı, həm də İraq divanı çap edilmişdir və belə deyək ki, oxuculara çatdırılmışdır. Ancaq üzərindən haradasa xeyli illər keçdiyindən 2016-cı il yenidən UNESCO xətti ilə Nəsimi ili elan olunmuş və nəhayət indi hazırki vəziyyətdə belə deyək ki, həm bütün türk müsəlman ədəbiyyatı, həm də ümumiyyətlə müsəlman ədəbiyyatı, sufi ədəbiyyat Nəsiminin 650 illik yübləyini qeyd eləməkdədir. Və bildiyiniz kimi, möhtərəm prezidentimizin sərəncamına əsasən 2019-cu il Azərbaycanda Nəsimi ili elan edilmişdir. Və bizim də xoşbəxtliyimiz ondan ibarətdir ki, bizim 13-18-ci əsrlər Azərbaycan ədəbiyyatı və olan mühazirələrimiz məhz indi Nəsimi ilinə təsadüf edir. Azərbaycan ədəbiyyatının ən ünlü simalarından biri olub, haqqında çox sayda yazılar yazılan və yazılmaqda olan İmadəddin Nəsimi 1369-1370-ci ildə bilirsiniz də bizim müsəlman aləmində haradasa illərin və ayların ayın səhvələri baxımından hesablanması bəzən bir adamın doğumu yaxud vəfatı haqqında iki dənə tarixin deyilməsinə gətirib çıxardır. O 1369 yaxud 1370-ci ildə bizim Azərbaycanımızın çox möhtəşəm və çox böyük tarixə malik olan şəhərində, Şamaxıda, Şirvan şahlarının haradasa bir 700-800 il paytaxtı olmuş bir şəhərdə doğulmuşdur və 1417-ci ildə
belə deyək, Suriyada, Hələb şəhərində edam edilmişdir. Nəsiminin də haradasa doğulmağı ilə bağlı bəzi mübahisəli məsələləri vardır. Ancaq Nəsiminin əsərləri bildiyiniz kimi öz dövrünün Azərbaycan Oğuz ləhcəsini belə deyək ki, ən kamil şəkildə ifadə elədiyindən belə deyirlər ki, hətta Məhəmməd Füzuli ilə müqayisədə Füzulinin əsərlərində Ayandasa bütün o belə leksik baxımdan götürüləndə bir 30% belə deyək ki, Oğuz sözləri olduğu halda Nəsimi əsərlərində bu sözlər onun kütlənin 70%-ni təşkil edir. Buna görə də bu günləri bizim Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutu kimin adını daşıyır, yoldaşlar? Nəsiminin adını daşıyır. Azərbaycan nümayəndə heyəti Nəsiminin anadan olmasının 640 illiyi ərəfəsində 2008-ci ildə 11 il bundan əvvəl noyabr ayının axırlarında Suriyada olmuşdur. Akademik Bəkir Nəbiyevin sözlərinə görə Nəsiminin məzarının üstündə belə bir yazı var imiş. Bu şəhid bəndə, böyük sufi, arif, Allahın dostu Şeyx Əli İmadəddin Nəsiminin məzarıdır. Allah ona rəhmət eləsin, qəbri müqəddəs olsun. Akademik Bəkir Nəbiyev yazısında Hələbdəki görüşləri ardıcıllıqla təsvir edərək göstərir ki, Hələb şəhər müftisi doktor Mahmud Əkram Nəsimi və Sufilik mövzusunda etdiyi maraqlı məruzəsinin sonuna yaxın salonun birinci gəlcəsində əyləşdirilmiş Azərbaycan nümayəndələrinin üzünü tutub dərin səmimiyyətlə belə demişdir. Bu tarixin belə deyək ki, Ədalət Məsələn Məhkəməsinin sanki son hökmü kimi şəxsən mənim nəzərimdə canlanır ki, Nəsiminin edamından 591 il keçir. 591 ildən sonra məhz Hələbdə, Hələbin müftisi bütün, məsələn, həm Azərbaycan, həm də digər ölkələrdən gələn sufilərin və din xadimlərinin, o cümlədən dövlət xadimlərinin qarşısında deyir. İndi baxın, görün nə deyir. Möhtərəm qardaşlar, 591 il bundan öncə bəşər tarixində ən faciəli hadisələrdən biri baş vermiş. Böyük Azərbaycan şairi və filosofu, parlaq istedad sahibi olan İmadəddin Nəsimi edam edilmişdir. Axıdıldığı üçün mən müasir Hələbin dini icmasının rəhbəri kimi sizdən dönə-dönə üzr istəyirəm. Mən təsəllini onda tapıram ki, Hələblilər Nəsiminin məzarını öz oğlunun qəbri kimi günümüzə qədər qorumuşdur. Tarixi elmi mənbələrdə öz əksini tapmış məlumata görə bu edamdan 10 il sonra, yəni 1427-ci ildə Hələb məhkəməsi işə yenidən baxıb, əvvəlki ədalətsiz hökmü ləğv etmişdir. Artıq tarixə qovuşan şairə gec də olsa bəraət verilmişdir. Bununla belə bugün mən sizdən üzr istəməyə daxili mənəvi ehtiyac duydum və acizanə təvəqqə edirəm ki, mənim üzrxahlığımı qəbul edib bütün Azərbaycan xalqını çatdırasınız. Bu tək mənim yox, cəmi Hələb müsəlmanlarının xahişidir. Tərcüməçi yazar Nadir Qozabəyli Türkiyədə təhsil aldığı zaman bir professordan Nəsiminin Azərbaycan coğrafiyasına heç bir aidiyyəti olmadığı fikrini eşitdiyini qeyd etsə də
Əl-Aqsani öz təzkirəsində Nəsimini Nəsimüddün Təbrizi adlandırsa da 1418-ci il miladi 821-ci il hicri tarixində Hələbdə dərsi soyularaq qətlə yetirildiyini yazsa da Riyazül Arifin təzkirəsində Nəsiminin adı Nəsimi Şirazi kimi yazılsa da Profesor Hüseyin Ayan Türkiyədə nəşr etdirdiyi Nəsimi divanına yazdığı ön sözdə Seyyid İmadəddin Nəsimi haqqındakı mənbələrdə olan bilgilərin çox ziddiyyətli olduğunu göstərsə də, hətta Əhməd Qabaqlının Türk ədəbiyyatında Nəsiminin olum tarixi sual işarəsi, ölüm tarixi isə 1404-cü il şəklində göstərilsə də, İmadəddin Nəsimi Azərbaycan şairi olaraq qalır. Çox maraqlıdır ki, Əhməd Qabaqlı Nəsiminin Türk divan şeirinin ən qüdrətli nümayəndələrindən biri olduğunu göstərir və şivəsində Azəri özəllikləri görüldüyü üçün onu Bağdatlı hesab edir. Onun özünün də belə deyək ki, insanın vəhdəti vücud olması, nə bilim, tanrı ilə birgəlik və insanın Allah məqamında bir varlıq olması məsələsi əhli müsəlmanın gözünü kafirlik kimi görünür. Ona görə də bu dəri soyulur. Ancaq haradasa Hüseyin Həllaş Mənsura və ondan sonra gələn digər sufilərə olan baxışlar, onlara verilən qiymət, universal bir şəkildə, yəni universal dünya görüşləri çərçivəsində olmuş olsaydı, şübhəsiz ki, bu insanlar dərləri soyulmayacaqdı və edam edilməyəcəkdi. Və eyni zamanda, bilirsiniz, çox məşhur bir atalar sözü var, elin gözü tərəzidir. Əgər doğrudan bunlar kafir olmuş olsaydılar, nə Hüseyin Həllaş Mənsurun, nə Yəsəbinin, nə də İmadəddin Nəsiminin və başqalarının məzarları ziyarətə çevrilərdi. Halbuki, bugün də bu insanların məzarları ziyarətgahdır. İnsanlar tərəfindən o ziyarətgahlara həmişə niyyətlə, nə bilim, arzu ilə, istəklə üst tutulur. Və hətta siz gördünüz, məsələn, biz burada qeyd elədik ki, bir tərəfdən Nəsiminin dərsinin 1417-ci ildə soydular və üstündən 10 il keçdi və təzədən bir də məsələyə qayıtdılar və ona qərayət verdilər və bu gün də hələ də Nəsiminin qəbri ziyarətgahdır. Məsələn, haradasa mən bu il ərəfəsində bu Möhsün Narısoylunun bir fikrini çatdırmaq istəyirəm. Hal-hazırda Möhsün Narısoylu bilirsiniz də, Tofiq Hacıyevdən sonra Milli bizim Elmlər Akademiyasında Dilsi Yusufun direktorudur. O deyir ki, bəlkə imkan olsa Nəsiminin qəbrini hələqdən Azərbaycana gətirərdik. İndi haradasa bu da çox belə maraqlı bir şeydir. Çünki bu Nəsiminin qəbri Hələb cəmaat üçün yəqin ki, belə deyək də bir inanç dəlidir, bir güvənç dəlidir. Bu məsələyə yəqin ki, baxılacaqdır. O bir tərəfdən Nəsiminin özünün gah Şirazda olması, gah deyək ki, Təbrizdə olması, gah nə bilim, haradasa belə deyək ki, Bağdatlı olması fikri, aha yandasa bu insanların müsəlman dünyasında çox sevilən, çox əziz tutulması ilə bağlıdır. Ham istəyər ki, məsələn, Nəsimi haradan olmuş olaydı, o yerdən olmuş olaydı, amma bizim də haradasa belə deyək ki, böyük xoşbəxtliyimiz oradadır ki, böyük sufilər həm də bizim Azərbaycanımızda da olan müqəddəs şəxsiyyətlər. Biz onlarla fəxr etməliyik. Onu demək istəyirəm mən. Dövrünün türkçəsinin ən gözəl şeir halına gətirən Nəsimi haqqındakı bəzi yanlış fikirlərin Əhməd Qabaqlının türk ədəbiyyatında yer olması yəqin ki, keçmiş Sovet dövründə Azərbaycan və Türkiyə əlaqələrinin zəifliyi ilə əsaslandırıla bilər, amma eyni zamanda qeyd eləmək lazımdır ki, 1968-ci ildə Allah rəhmət eləsin, xalq şairi Rəsul Rza Suriyaya elmi ezamətə gedib, orada Nəsiminin qəbrini ziyarət edib, Azərbaycana qayıdandan sonra Bakıda
Ədəbiyyat və İncəsənət qəzetində cahana sığmayan şairin qərib məzarı adlı məqalə ilə çıxış edib. Hardasa Rəsul Rzanın böyük xidmətləri sırasında mən istəyirəm ki, elə burada qeyd edim ki, bir İraqda yaşayan kərkük türlərinin aşkar olunması, yəni əslində onlar orada aşkar edilər, yaşayırdılar, lakin bizim tərəfimizdən onlar aslında məlumat yox idi. Bu məlumatın verilməsi bir də Nəsiminin məzarı haqqında verilən məlumatda çox böyük ədəbi, eyni zamanda elmi, o cümlədən də tarixi hadisədir. Nəsimi divanı bizim Azərbaycan mühitində ilk dəfə bizim Şəkili Salman Mümtaz tərəfindən 1926-cı ildə Bakıda çap edilir. Türk təsəvvüf və irfan ədəbiyyatına güclü təsir göstərir. Əsərlərində dünyəvi motivlər ruhani duyğularla sinkretik şəkildə özünü göstərir. Nəsiminin 600 illik yübləyi 1973-cü ildə UNESCO xətti ilə qeyd olunub. 2016-cı il yenə də UNESCO xətti ilə Nəsimi ilə elan edilib dünya səviyyəsində. 2017-ci ilin may ayında Parisdə UNESCO-nun baş qərargahında Nəsiminin vəfatının 600 illiyini qeyd ediblər. 2018-ci ilin sentyabr ayında ölkəmizdə Nəsimi Şeir, İncəsənət, Mənəviyyat Festivalı keçirilib. Azərbaycan Respublikası Prezidentinin 15 noyabr 2018-ci il tarixli sərəncamı ilə 2019-cu il ölkəmizdə Nəsimi ili elan edilib və hazırki vəziyyətdə Nəsim adına cilçilik institutunun direktoru Şəhşünaz Alim Möhsün Nağsoylu Nəsimi ilində şairin məzarının gətirilməsi məsələsini qaldıracağını bəlləyib. Bakı şəhərində Nəsiminin adını daşıyan rayon metro stansiyası var. Sabirabad və Biləsuvar rayonlarında Nəsimi, Saatlı rayonunda isə Nəsimi kənd adında kənd vardır. Balakənin 2 saylı şəhər tam orta məktəbi və o cümlədən də elə həmən il Fikrət Əmirov tərəfindən Nəsimi dastanı deyilən bir balet poema yazılmışdır. 1980-ci ildə heykəltaraş Tokay Məmmədoğlu və İbrahim Zeynalovun müəllifliyi ilə Nəsimiyə heykəl qoyulmuşdur. Nəzmi qaydalar, fəzlü qeybdandır söz. Bilirsiniz də yoldaşlar, ərəb dilindəki saatlər yazılmır, ona görə çapının deyirlər, yəni bir kə, bir də nə, hə? Yəni kom. Kom nə mənasındadır? O mənasındadır və bundan sonra olanlar nə eləmişdir? Olmuşdur. Doktor, profesor Rəhim Əliyevin fikrincə, Nəsimi özünün əlahiddə bir müsəlman kimi qəbul edilməsini istəmirdi. O özünü ümumiyyətlə Allah insan kimi təsəvvür edirdi. Burada onun İraq divanını götürülən bir maraqlı qəzəli var. Onun digər əsərlərinə daxil edilmişdir. Sir zatın kövhəriyəm, mən müsəlman olmanam. Əhli imanəm, yəqinəm, mən müsəlman olmanam. Bəs onda bu nə olar? İnsan olar. Hə? Çünki insan yarandığı gündən ta bu günə qədər, o cümlədən də İslam dininə qədər, yəni müsəlman olana qədər, görün, nə qədər əqidələrdən keçib gəlir. O insan ateşpərəst olub, bu insan bütpərəst olub, zərdüşlü olub, xristiyan olub, buddas olub, konfusçu olub, mani dinində olub bu insan. Belə, amma ən sonunda bugün belə deyək ki, bizim aləm hansı aləmdir? Müsəlman aləmidir. Məsud-i mehrab-i minbər, o mənim sinəmdədir. Mən onun hərfin oxuram. Mən müsəlman olmamam, şəriyyətdən, təriqətdən çox kitablar oxudum, o kitabı mən bilirəm, mən müsəlman olmaram, o mənim atam, dəxi əmam müsəlmandır, bəli, bu şəriyyət şərti ilə mən müsəlman olmamam, deyə atam da, anam da, mən bilirəm ki, müsəlman idilər, amma bununla bərabər,
mən daha böyük şəxsiyyətəm, mən insanam. Kəbəni bütxanədən fərq eyləyən gəlsin bəri. Deyir, əgər o adam ki, Kəbə ilə bütxanəni biri-birimdən fərqləndirir, o çıxsın, gəlsin ortaya, bu sözün küfrü nədir ki? Mən müsəlman olmanam. Yəni, bu bütpərəz Allaha istayişi necə edirdi? Bütxanədə edirdi. Amma kimə istayiş edirdi? Allaha, Tanrıya istayiş edirdi. Baxma ki, məsələn, qarşıda o dayanan büt idi. Ona görə də bütxanə də Nəsiminin əqidəsi baxımından müqəddəs yerdi. O cümlədən Kəbə də müqəddəs yerdi. İnsanlar Kəbənin başına, qara daşın başına niyə dolanır? Yaradana ibadət etmək üçün dolanır. Əslində, məsələn, çox adamlar bunu daşın başına dolanmaq kimi qiymətləndirir və həqiqətdə bu belə deyil. Mən Nəsimi həqqi buldum, həqqə iqrar elədim, çün müvəhhid mömin oldum. Mən müsəlman olmanım. Yəni, mən Allaha inandım, Tanrıya inandım. Amma desəm ki, məsələn, mən müsəlmanam. Axı, məsələn, haradasa müsəlman dini belə deyək ki, İslam dini 7-ci əsrdən intişar tapır. Axı, 7-ci əsrdən aşağıdakı qatlar var idi. 6-cı əsr var idi, 5-ci əsr var idi. Hətta İsa Peyğəmbərin özündən əvvəlki əsrlər var idi. Hələ İsa Peyğəmbər doğulmamışdı. Amma dünyanın çox böyük mütəsəvvifləri var idi, sufiləri var idi, Demokrit, bilirsiniz də, Aniximandr, Fales, deyirdilər ki, nə varsa, hamısı çiçik-çiçik zərrəciklərdən eynəmişdir, yaranmışdır. Buna görə də Nəsimi özünü, o belədir, Adəmdən gəlmə insan hesab eləyir. Bu şeir Nəsimini İraq divanından götürülmüşdürsə də, bundan da əvvəl Mirzə Abbasının Nəsimi məqaləsində verilmişdir. Nəsiminin seçilmiş əsərlərinin Həmid Araslı nəşrində bu qəzəl yoxdur. Nəsimi şeirlərinin sirri həm də ondadır ki, onun şeirlərində ruhi, irfani, duyğular, dünyəvi hisslərlə belə qovuşuq şəkildə ifadə olunmuşdur. Digər şərq şairləri kimi o da baharı vəsb etmişdir. Bilirsiniz də, baharın öz fəlsələsi var. Bahar fəlsələsi o fəlsələdir ki, bahar və yaz fəlsələsini heç kim inkar edə bilməz. Kainata bahar o zaman gəlir ki, yəni bizim bu şimal yarım kürəsində bahar o zaman gəlir ki, günəş balıq bürcündən qos bürcünə keçir. Heç kimin xarşı ilə keçmir. Heç kimin sərəncamı ilə bahar başlamır. Bahar, təbiyyətin, yaradanın hökmü ilə başlayır və davam edir. İndi baxın, görün Nəsimi, baharı necə vəsf edir. Mövsimi Novruzi Neysan, aşkar oldu yenə. Şəhrimiz şeyxi bugün, xoş badəxar oldu yenə. Qönçədən gül baş çıxardı. Qönçədən gül baş çıxardı. Saldı üzündən niqab, bülbül-i şeyda xətibi lanəzar qaldı yenə. Badə içmək, rövzədə, gəlsən dilərsən hur ilə, yar əlin tut baxçıya, gil növbahar qaldı yenə. İndi bir baxın, görün şeir nə qədər həyatıdır. Köhnə təqvimim, mənim bir etibar oldu yenə. Yəni, kəsənin neynədi? Köhnəldi, yenisi gəldi. Deyən Nəsimi, bu yeni ilin don yeri ilə yarına salam göndərməklə yaddan çıxartmır. Qəzərlərinin birində dodağın qəndinə şəkər dedilər. Deyə sözlə müraciət edən Nəsimi, insan gözəlliyi qarşısında heyrətini belə ifadə edir. Ləbinə, əhli nəzər, Çeşməyi heyvan dedilər, gəl ki, usmaq, hurusi, cümlə ona zan dedilər. Səni bu hüsn-i cəmal ilə, bu lütf ilə görən qorxdular həq deməyə. Döndülər insan dedilər, surətin vəsfini sordum isə hər
taifədən məninin cüzgüsünə surət-i rəhman dedilər, sümbülün halı pərişan dedilər, hal əhli, Allah Allah nə üçün mişkə pərişan dedilər, düşmənin adına aşıqlara sordum ki, nədir? Eşidən cümlə nə kafir, nə müsəlman dedilər, şək deyil ki, yüzünü görməmiş anlar ki, sənin huriyə bənzədi, bən Yusif-i Kənan dedilər, ləblərin vəslinə ilmək mənə müşkül görünür, gərçi sorduqlarını dil ilə asan dedilər. İsa Peyğəmbərin nəfəsinə tutur, bilirsiniz ki, Xristiyan dinində İsa'nın üç əlaməti var. Birinci, İsa Allahdır. İkinci, İsa Allahın oğludur və Peyğəmbərdir. Üç, İsa insandır. Və insanın nəfəsi nəyə dəyərsə, daha doğrusu ölüyə dəyərsə, ölülər nəyə dirilər. İndi digər bir qəzəlinə baxın. Görün, məsələ, burada o dini, o ruhani duyğularımı yüksəkdir. Yoxsa dünyəvi duyğularımı yüksəkdir. Düşdü yenə dəli könül gözlərinin xəyalinə. Kim nə bilir bu könlümün fikri nədir, xəyali nə? Al ilə ala gözlərin, aldadı aldı könlümü. Bak, fikir verin, al sözü üsmənli işlənir burada. Birinci, yəni al ilə, hiyyə ilə. İkinci, ala gözlər gözün rəngini bildirir. Üçüncüsündə aldı mənasında fiil kimi işlənir. Al ilə ala gözlərin aldadı aldı könlümü, alını gönlünə al edər. Kimsə ilişməz alinə. Qiymətini dodağının dəcmə xəsisə sorma ki, mən bilirəm ki, can ilə susamışam zülalinə. Gözlərinə əsir olan könlümün halını bilir, kim ki bu halə düşmədi, qoy bara kəndi halinə. Buldu nəsimi sümsəni, keçdi qamudan ey sənəm, qoydu həlül və ətkəsi, girdi əbar halinə. Bu qıraqından gəlir. Formunda fikir verir, harada ki, deyim, bir gül asılar, bir də görərsən ki, orada bir dənə bülbül var. Deyik, qamda kim? Bir gül bitər, bülbül qırağından gəlir deyə sevgisini gülə, özünü bülbülə bənzədən Nəsimi yarın buxarından dodaqlarına vuran halını İsa Peyğəmbərin lətif nəfəsi sanır. Bu poetik deyim tərzi, bu lakonik müraciət Nəsiminin aşağıdakı qəzəlində necə də heyran edicidir. Ancaq diqqətlə baxdıqsan, Əlağə Vahidin bir məşhur qəzəlini neyin, yadınıza salın. Deyib, dedim, ey nazlı sənəm, zülfü nəzər məvadır. Dedi, dildar olanın cismi bütün zibardır. Dedim, ömr eylə məcaləmdə şirindir hamıya. Dedi, yar ilə keçən gün daha bir mənadır. Dedim, aludəsiyəm qamətinin, ey dilbər. Dedi, bildim. Uca yer aşıq üçün varadır. Dedim, o gözlərinin xəstəsiyəm, vurğunuyam. Dedi, əl çəkmə gülən, çünki bu xoş sevdadır. İndi sən bir şeyə diqqətlə fikir ver, Azərbaycan dinləyin. Sən Nəsimidə olan şirinliyinə bir bax. Deyir, dedim, aludəsiyəm qamətinin. Ey Dilbər, indi Dilbər buna demir, ey çıx get yolunu. Dilbər buna deyir ki, dedi, bildin, hələ indi başa düşürsən yəni. Dedi, bildin, uca yer aşıq üçün bağlardır, yəni aşıq haq olmalıdır, hündür yerdə. Dedi, meşq aləmi çox cilvəli bir aləmdir. Dedi, meşq, aləmi cilvəli bir aləmdir. Dedi, mən olmasam, eşq aləmi bir rəyadır. Deyir, nəyə uzaq başı, eşqdən da, əgər mən yoxamsa, eşq haradadır? Eşq də yoxdur, sənin eşqin kimi görə var? Mənə görə var. Dedim, səndən dilərəm bircə təmənna. O dedi, ey Nəsimi, bu təmənna nə qədər əvvardır? Deyir, mən dedim ki, səndən təmənna var? O da dedi, əşsən, çox gözəl, bu nə gözəl təmənnadır? Deyir, dedi, vahid, nə əzəb yerdə məkan eyləmsin, elə?
Sonra Şəhriyarda bir qəzəl var, deyir, mənə də baxdı o şəhlar göz ilə, mənə də baxdı o şəhlar göz ilə, mən qara gün olmadı, zəndəcə taqətim bizə təmənnaya gəldi. Yəni Şəhriyar deyir ki, mən təmənnaya gəlməyə nə olmadı məndə? Cürət olmadı, cürətim ki, zərblər təmənnaya gəlin deyil. Ancaq Nəsimiyyə, Nəsimi isə özünün deyək, sevgilisinin dili ilə bu təmənnanın nə qədər gözəl olduğunu xatırladı. Sufi ədəbiyyat Tanrı ilə bəndə arasına girmək günah hesab edir. Axı sufilər deyir ki, sən bax deyək ki, məsələn, bir ağaç gördün, bir kitabət kürsüsü gördün. Əgər sən bu kürsünün əmələ gəlməsi, yəni Tanrının vaxtı ilə o deyirdi, O dedi, məşələr əmələ gəldi, ağaçlar görmədim mi? Sən məsələn, deyək ki, haradasan tumurcuqlayan ağaç gördün, bu ağacın tumurcuqlamasında sən Allah sirrini, Tanrı sirrini görmədin mi? Ona görə də deyir ki, Tanrı ilə bəndənin arasına girmək nədir? Günahdır. İndi bu şeylər, bax, mən itildim, mən araram. Oya mənim kimənə. Gah gedərəm öz bağman, gül dərərəm kimənə. Gah gedərəm mədrəsəyə, dərs oxuram haqq üçün. Gah gedərəm meyxanəyə. Bir məlamət xilqəsinin özüm geydim əynimə, ar-i namus şüşəsini daşa çaldı. Bir səcdəgahım, üz sürərəm kimənə. Gah çıxaram göyüzünə, gözəl sevmək çox günah. Mən sevərəm sevdiyimi, günah mənim kimə nə? Günah mənim, xoş olayım, olmayayım, oyar mənim kimə nə? Yəni göylə yer, ikisi nəyə bərabərdir? O. Məndə bulundu cümlə son, məndə yəni hər şey var. İndi məsələ insanla, Mendeleyevin, elementlərin dövrü sistemi zədbəliyi, nə fərqi var? Orada nə qədər element varsa, hamısı insanda var. Dəmir də var, alminium da var, hə? Mən bilən yerdə. Və s. və ilaxır, hidrogen də var, oksigen də var insanda. Ona görə deyir ki, ərşilə fərşi kafinun, məndə bulundu cümləsun, kəs sözünü bir əbsəm ol, şərhü bəyana sırmazan. Yəni, məni izah eləmək, yəni insanı izah eləmək çətindir. Kövnü məkandır ayətim, zatınadır bidayətim. Sən bu nişanda bil məni, bil ki nişanə sırmazam. Kimsə cüman zənn ilə olmadı həqqi ilə biliş, həqqi bilən bilir ki mən zənn cümanə sırmazam. Surətə baxı məniyi, Surət içində tanı kim, cism ilə can mənəm, vəli, cism ilə canə sırmazam, həm sədəfəm, həm inciyəm, həşli sirat əsənciyəm, bunca qumaşı rəxt ilə, mən bu dükanə sırmazam, gənci nihani mənəmuş, eyni əyani mənəmuş, kövhəri kani mənəmuş, Bəhrə bir kanə sığmazam, gərçi mühiti əzəməm, adım Adəmdir. Adım müsəlman deyil, adım Adəmdir, Adəməm, tur ilə küm fəkan mənəm, mən bu məkanə sığmazam, can ilə həm zaham mənəm, dəhr ilə həm zaman mənəm, gör bu lətifəyi ki mən dəhr-i zamanə sığmazam, əncüm ilə fələk mənəm, Vəh ilə həm mələk mənəm, çək dilini və əfsəm ol. Mən bu lisanə sırmazam, zərrə mənəm, günəş mənəm, çar ilə pəncü şeş mənəm, surəti gör bəyan ilə, çünki bəyanə sırmazam, zat iləyəm, sifat ilə, gül şəkərəm, nəbat ilə, qədirləyəm, bərat ilə, püstə dahanə sırmazam, yəni hər ağza Hər ağızın gələn sözlə məni izah eləmək olmaz, mən hər püslə dahana sığmıram. Şəhd ilə həm şəkər mənəm,
Şems mənəm, qəmər mənəm, ruh-i rəvan bağışlaram, ruh-i rəvanına sığmazam, tib mənəm, kamun mənəm, pir mənəm, cavan mənəm, dövlət-i zabidan mənəm, ayinə danə sığmazam, gərsi bücün nəsimiyəm, haşimiyəm, qureyşiyəm. Yəni, bugünkü mən müsəlmanım. Yəni, Peyğəmbər hası nəsildən gəlirdi qəbimdən, haşimlərdən və qureyşlərdən gəlirdi. Yəni, bugün baxma ki, mən müsəlmanım, məndən uludur ayətim. Köşüm məndən çox dərindir, ayətə şanə sığmazım. O zəmədən Fəzullah nəyini, ondan biri 600-700 il qabağa belə düşünürdü ki, insanlar iki cürdür, bir kamil insan, bir də cahil insan. O bayaqsız çox yaxşı dediniz ki, insanın nəfsi özünü eləyib, üstəliyib. Və kamil insan o adamdır ki, o insan öz nəfsinə eləyə bilir, qələbə sala bilir, yəni o nəfsini üstəliyə bilir, nəfsinin altında qalmır. Büyünlərdə doğrudan baxırsan ki, dünyanın bu qəsəbi, idraki, təfəkkür səviyyəsində insanın kamilliyinə görünmə, bu da ehtiyac var. Məsələn, deyirlər ki, məsələn, deyək ki, haradasa Avropada, Amsterdamda, deyək, məsələn, Vaşinqtonda, deyirlər, hasta bir keşiş Quran-ı kəlimi yandırdı. Yaxşı, bu keşiş Quran-ı kəlimi niyə yandırdı? Ancaq bizim isimizdə heç kəs, məsələn, deyək ki, indir yandırmır. Hələ yoldaşlar, o niyə yandırdı? Yəni, özünü kimdən üstün tutdu? Müsəlmanın üstün tutdu hələ. Deməli, bu hələ özünün insan olduğunu bilmir də. Yəni, bu özünü nə cür başa düşür? O özünü bir xristiyan kimi başa düşür. O özünü xristiyan qədər başa düşür. O özünü insan qədər başa düşsə, onda başa düşər ki, buddası da insandır, müsəlman da insandır, yahudi də insandır, yəni musəvi də insandır. O cümlədən deyək ki, mani dinində olan da insandır, konflisi olan da insandır və s. bəylərdir. O Cavidan naməsində o dinin adını bunlar Adəmi qoymaq istəyirlər, Adəmi dini. Yəni insan dini və doğrudan da insanla Tanrı arasında olan bu əlaqələr elə deyil, gətirir ora çıxardır ki, bütün insanlara qarşılıq hörmət əmələ gəlir. Məsələn, sizə adi bir şey deyəcəm. Məsələn, Hint filmlərini baxmışsınız. Görürsən ki, məsələn, bir Hintli qadın yaxud kişi gedib Buddanın heykəlinin qabağında Buddanın boğazına bir dənə əkil saldı, hə? Başladı qabağında rəqs elədi. Görmüşsünüz, görməmişsiniz? Görmüşsünüz. Sonra yəhudilər adətən, deməli, onlar belə deyək, dua elədiksən, həmişə onlar üzləri divara sevdir, dua edirlər və hər qadan sonra yaxınlaşıb, başlarını divara vurub, sonra geriyə çəkildilər. Görmüşsünüz də bunu. Yenə də öyə. Əlini bir baxın, istəyir yahudi başını divara vursun. İstəyir bu Hitli keçsin, Buddanın qabağında oynasın. Yox da məsələ, bir müsəlman deyilən adam namaz xalçasını salsın qabağına, başlasın ibadətlə məşğul olsun. Bunların hamısı nədir bunlar? Allaha, Tanrıya etiqatdan irəliyə gəlir. Burada ayrı bir düşüncə, ayrı bir məqsəd yoxdur ki, yoxdur. Yəni, bu sufi təlim mənə şəxsən ilə gəlir ki, mənim özümə. İnsanın təfəkkürü dərinləşdikcə, insan özü də bilmədən sufiləşir. Düzdür, məsələ, deyək ki, Füzuli Bayat var. Füzuli Bayat yazır ki, bəs sufizm şiəlikdən qidalanır. Amma məsələ burdadır ki, bu şiəlikdən qidalanmır. Əgər qidalansaydı, nəsini yemir, sevdiyi qadının nəfəsini İsa Peyğəmbərin nəfəsinə bənzədirdi. Bənzədərdi 12 nomdan birisinin nəfəsini. Amma... Təşəkkür edirəm, istəyirəm. Deməli, uşaqlar 1970-ci ilin sonlarında bayaqda mənə sözü orada işlətliyəm. Bəxtər qarşısında nəsim ilə bağlı bir məqalə yazdı. Orada dedi ki, bunu oxuyanlar düz oxumayıblər. Bu söz ikən olur, amma oxuyanda necə oxuyurlar? İki olur. Hələ o zaman Azərbaycan Elmlər Akademiyası Şərqşünaslar İnstitutunda bir Qulam Hüseyin Bəhtəli deyilən nəhəng bir alim var idi. Bu, haradasa bilirsiniz də, 21 Azər hərəkatı zamanı Cənubi Azərbaycandan Şimali Azərbaycana keçmişdi.
Və o başladı ki, bəs mənim Nəsiminin həm İraq divanını rahat oxuyuram, həm Fars divanını rahat oxuyuram, həm Türk divanını rahat oxuyuram. Bunların hamısında bu söz necə yazılır? İki yazılır. Amma uzun müddət Bəxtiyar Vahabzadə tərəfdarları İkən sözünün üzərində durdular. Ən sonda Cənubi Azərbaycandan sönməz deyilən bir şair məqalə ilə çıxış etdi ki, bizdə Cənubi Azərbaycanda əski əlifbə ilə yazırlar. Birisi də Fars əlifbası ələb qrafikası üzərində durulub. Hətta bizdə ibtidai sinifdə oxuyanlar da Nəsiminin bütün divanlarını oxuya bilirlər. Burada iki yazılır. Bundan sonra bu söhbət tutardı. Çünki sufi dünya görüş ikiliyi qəbul edir, ikəni qəbul etmir. Yəni bir bu dünyanı qəbul edir, bir də o ruhu dünyanı qəbul edir, o dünyanı qəbul edir. Buna görə də Nəsimi çox təbiidir ki, o deyirsən, vəhdəti vücuddur. Vəhdəti vücud olmaq nədir? Yəni o dünyaya qovuşmaq mənasındadır da, bu aydındır. Yəni orada ikən söhbəti özünü doğrulda bilmir. Gönlədi, tir mənəm, kəman mənəm, qeyr mənəm, cavan mənəm, dövlət-i zabidan mənəm, aynədanə sığmazam. Yəni mənə ayna tutsan, aynada göründüyümdən daha çox mürəkkəbəm. Məni kitab alına salıb oxusan, ondan mənim daha çox böyük kitabım ki, sən o oxuyub qara bilməzsən. Hətta bilirsiniz də, o bundan əvvəlki böyük sufi ki var idi Yunus Emrə, Yunus Emrə nəzür deyirdi. Deyir ki, mən səni sevirəm, canından səni. Adama elə gəlir ki, sevdiyinə deyir. Ona görə də biz nə yazmışdıq? Demişdi ki, sufi ədəbiyyatda yad, canına, gözəl, dilbə, dost, rəfiq sözləri kimə aiddir? Tanrıya aiddir.